Təhlükə əksinə, o həmin o 10 min ordusu separatçı var ha, hələ silahlı. Və təhlükə ordadır. Mən əminəm ki, o 10 minin içində 500 erməni varsa bu böyük nailiyyətdir ermənlər üçün. O pusunun ordusudur. Qarağabğda bizə məğlub olan ermənlər deyil. Bunu dəfələrlə paşinyan dedi. Mən o, biz orada yoxuq. Biz Azərbaycan ərazibütünlüyünü tanıyırıq. Desən 5 oktyabrda dövlət başçılarımızla görüşəcək. Yəni bizim dövlət pasiyerimiz, məsələn, dövlət başı görüşəcək. Dünyə bilirsiz ki, Cənab Ərdoğan da Naxçıvanda idi. Yəni proses doğru gedir. Rusiya oradakı həmin o ordunu da Rusiya yaratmışdı. Bəli. Həmin ordakı zavodları, fabrikləri işə salan da Rusiya idi. Cəlbedici bir Donbas düzəldirdi orada. Vartanyanda ora gətirən Rusiya da, yeni seçkiləri keçirən Rusiya da və bizim orada bizlə üzbə üz məğlub olan Putindir. Bunu indi ola bilər siyasətlərimiz demirlər düz düz eləyirlər. Doğru? Amma Rusiyanın burda emissarları işdirlər. E, İbizsizdə şairlər yayılır şəhərdə. Ay 1500 bizim şəhidimiz var. Ay bilmirəm hamısı bunlar oyundu. Yaşı Putin'in oyunu idi. Yəni Putin, yani Putin özü yəni Putin özü götürgüllərini öz başına vurur onların məntiqinə görədir. Sonra dürbəcür şayələr yayırlar. Həmin o hərbi cinayətə kimsə həbs edib Putin aparıb verib, o rus maşını vuran bizim generalımızı da filan oynayır. Yəni ağızlarına gələn bir yalanı danışırlar. Düz bir iki gün bəzən o şayələr yayılır. Bizə də şayələr tez gəlir axı bilirsiniz də köhnənəliyə görə. Amma sonra biz onları təkzib edirik və cəmiəət də görür ki, bunlar ancaq şayədir. Ona görə Burda həmin 10 min var ha. Bəli, Sobolev və Skobeyev təklif eləyir ki, o məğlub olan orada 10 min bunkerdə gizlənə və onsuz biz onları buraxacağıq hamsından. 50 cinayət e, e, bizim cədvəlimizdə o adı yoxdursa, siyahı siyahıdadlar da, siyah yoxdursa, onlar Luqanskə, Donetskə təklif eləyir, amma Putinim məncə, e, fikrincə onlar daha çox Ermənistanda lazımdılar. Çünki Putin indi hava süküp paşınıyı yığmaq lazımdır. O indi 1 ay içində paşınıyı yıxa bilməsə, Rus imperiyasının dağılması birə 100 sürətlənəcək. O başa düşür uduzu. Hətta Putin də başa çür öz e, balaca e, psixoloji problemlərin nəticəsində balaca e, düşüncəsi ilə gəlmir elə deyildi. Mədan olsun. Düşüncəsi bu elədir ki, Rusiya uduzub. Amma Rusiyanın məğlub olması, imperiyanın dağılması Putin'in dəhşətli son sonucudur. Rusiyanın yox. Daha çox onu bilisiz də, hə? rus xalqı e, nə edəcək? Və ona görə də o istəyir ki, uzatsın, nə qədər bacarır öz canını qorumaq üçün qan da töksün. Məsələn, o başa düşür ki, Paşinyan bir ay da hakimiyyətdə qalsa, çünki Vartonyan niyə gətirmişdi ora? Vartonyan onu yura gətirmişdi ki, o düşünürdü ki, o güclü vaxt gətirmişdi axı. Yəni ordunu zəv düzülmüşdü və Vartonyan bu yaxınlarda gətirib. Amma plan orada düzülmüş ki, bu Azərbaycanın gözünün önündə tankları, BT-ləri ora yığacaq. Azərbaycanlı baxacaq biləyə. Rusun tankı deyilsin, BTR-dir. Və salam. Deyirdi axı ya, yazıda. Ər rus gəldi qətardı. Özləri oynama. Niyə buraxdılar axı rus bu, bu şeyləri? Burda da emissarları o, mən 5-ci kolon başlayacaq İtimay irəli yaratmağa. Çibiz Rusa qarşı bilirsiz qəti qadağandır ha. Ola bilməzsiz üzümüzü çölmə. Bayraqlarını da hər yerə asacaq, orada bayram keçirəcək, 9 may keçirəcək, orada bilməm Saxrovun, Saxrovun nə ilə niyə qoydular? Orda mən anlamıram. Saxrovun nə təqsiri vardı? Bax, Saxrov düşdü orada zibilə. Heç qətiyən təqsiri yox idi orada. Aleksandr Nevskinin bilmirəm e, kilsə tikəcək orada və s. və biz də sakit oturacağıq. Sonra o Vartanyan öz milyardlarını istəyir də orada qızıl mədənini filana işləyəcək. Bu milyardları orada olan 30 minlə adamı xəçləyəcəklər. Oral varlanacaq. Va Ermensan baxacaq ki, ala, Qaraqabx cəməti bizdən yaxşı yaşayır. Qaraqabxlanı bir az gücləndəcəyi. Putin başa düşürdü ki, Qaraqabxlanın nümayəndəsini Dapaşinən yerinə gətirə bilməzsü, çünki Erməni xalqının Qaraqabxlandan nifrəti var. Amma Vartanyanı gətirə bilər. Vartanyan neytral adamdır, Rusiya vətəndaşıdır, milyarderdir. Yəni Ivanov şvirid də bir sözündə də. Və milyarderdir və Bir vaxt burda Vartanyan qəhrəmana çevriləcək. O bizim əleyhimizə belə qüdrətli Ermənistan adından danışacaq. Vuraram, kəsərəm, dağdaran, Bakıya hekimə gedərəm filan. Biz belə baxacağıq da. Çünki arada Rusiyanı baxı. Bax üçün baxacağıq ona görə nə Niyə, edəcək? Mitinqlər başlayacaq Yeravanda. Bunu fikirləşirdi Putin Putin paşinyanı yıxacaq. Paşinyanın yerinə Vartanyan gələcək. Erməni xalqında yenə bir ruh yüksəliyi əmələ gələcək və bu dəfə artıq Qarabağ Azərbaycan qarşıdurması deyil, Ermənistan Azərbaycan qarşıdurması yaradacaq Putin. Çünkü bakmayın orada ordu var da ne kadar da olmasa hiç olmasa bir 50 milyon ordu var orada düzdür. Silahla dolduracak oranı Ermenistan'ı ve bu defa artık Ermenistan tarafından tekçe Rusya değil Fransa, Yunanistan, İran bilmem bir de başka da ülkelerde yığılacak masa arkasına. Azerbaycan kalacak teklikte düzdür. Ve bu məqamda da yeniden Putin geleceği masa arkasına Fransa'nın devlet basit sinifleriyle oturacaklar. Putin yeniden dünyanın en önemli e, birine çevirecek. Plan oydu. Yenə də bizim indiki bu hərbi çıxmalarımızın qəhrəmanlığından əvvəl Putinun o planını pozan o bizim ekoloqların aksiyası oldu. Bəli, bəli. Oradan bəl, başladı, orada başladı. Çoxlara hesabəri bu günün hadisəsində təməli həm də onda qoyulub. Orada Bak başladı, olsun. orada e, e, yəni düzdür, nəysə bir şeylər yazmaq məqsədilə salmasın, so deyim, o üstündən keçək. Hər halda deməli o ekoloqların aksiyasında Vartanyan yolu kəsildi. Vartanyan başladı qığığışcılıq salmağa. Düzdür, amma Rusiya artıq o Rusiya değildi. Və biz Rusiyanın o Rusiya olmamasının Biz ona Fərrux Dağında göstərdik. Bizim hərbiçilərin öz dilində, ıh. Azərbaycan türkçəsində onlara əmr verməsi burdan aşağı düşəcəsi. Sərsün isə onlar hələ də o IFRI-də qalmışdılar. Rusiya Müdafiə Nazirliyi dedi ki, Azərbaycan tərəfi yalan deyir. Fərrux Dağı bizim əlimizdə də düşmüşdü, qovmuşdu onlar. Dedik qoğan kimi olmuşduq. Bizim əlimizdədi və biz Azərbaycana xəbərdarlıq edirik. Beləcə eləyib Azərbaycan Xarici İşlər Nazirliyi belə dedi ki, "A, Fərrux Dağı bizdədi." Rusiyanı gözləmirdi. Bir də bizə müraciət edəndə "Dağlıq Qarabağ" ifadəsini işlətmirsiz? Baxın ha, birdən işlədərsiz. Onda Rusiyə başa düşdü ki, boizdu show. Belarusiyadan qorxuruq. Nə Rusiyadan çəkinirik. Bizim ordumuz orada, o məkanlarda Rusiya ordusundan, orada gətirdiyi 5-6 ordudan qat-qat güclüdür. Və bizim müttəfiqimiz Türkiyə həmişə buradan deyir ki, o Putin Ərdoğandan qorxur. Və o vaxt mən bunu deyəndə yadınızdadır, hətta bizim belə dəhlizimizdə də bir vas acaytarış vardı ki, Şomron və indi necə görürsüz? O gəldi, çıxdı.